Salam değerli izleyiciler, her birinizin, her vaxtınız xeyir, her birinizi hoş gördük. Deməli, değerli izleyicilerimiz, bax belə heyvanlarımız gəlib Axçı rayonuna, bax belə xırda çəkilir, bunlar ayaq üstə yanı satılır, gördüyünüz kimi, hamısını çəkəcəyik, baxarsınız. YouTube kanallarımıza abunə olub like verməyi unutmayın. Müəllimin nömrəsini qeyd edəcəyik. Çox gözəl, yəni xırda çəkili heyvanlardır. İndi göstərəcəyik, hamısına baxarsınız bir-bir. Əlaqə nömrəsini qeyd edəcəyik burada. Bax belə xırda çəkili. Gelford bel qalıqlar. Deməli bax ayaq üstə də var heyvanlarımız. Gördüyünüz kimi. Axçı rayonu Bozavan kəndindədir, bax heyvanlar. Asfaltın magistral yolundan elə, yəni asfaltın qırağındadır. Gördüyünüz kimi həmi qapanla, həmi əyəq üstə satışımıza başlamışıq. 90 baş heyvandır. Hətta bunun böyük çəkilərimiz də var. Yəni onunla kadrın adını bıraxacaq, gördüyünüz kimi. Bax, Gelfordlar, Belqaloflar, biri-birindən gözəl. Hal-hazırda, bax buradakı böyükləri bax bu. Yəni, elə böyük heyvanlar yoxdur, elə yəni ağır çəkir. Angustur, gördüyünüz kimi. Maşallah olsun, angustur bu da. Hal-hazırda 90 baş heyvandır. Həmi çəki ilə, həmi... demək əyəq üstə. Əyəq üstə. Məllim indi əlaqə nömrəsini qoyacaq. Çəkinə olanlar 8 manat. Əyəq üstə olanların da qiymətini məllim özü deyəcək sizə. Yəni, tələsin, gözəl qardaşlar. Hal-hazırda 90 baş. Buyurun, baxın. 90 baş heyvandır. Cəmi. Heyvanlarımız biri-birindən gözəl, yəni tam ətraflı çəkiləm ki, baxın, 90 baş. Yəni burada böyük mallar, 5-6 dənə böyüyü var. Qalan hamısı xırda çəkili mallarımızdır. İnşallah nömrəni qeyd edəcəyik, tələsin. Yəni elə böyük çəkili mallarımız yoxdur, elə o çoxdur. Yəni, deyin, biləsiniz. Bundan nə sortudur? Gelfordda. Böyük çəkidə də olanlar. Yəni, elə böyük çəkidə mallarımız yoxdur. Gelfordlar, Belqaloflar. Bu da angustur, gördüyünüz kimi. Allah xeyir versin, alanın da, satanın da.